Bu günler ümumiyyətlə bir şey tuta bildiniz, yoxsa? Yox, heç. Heç nə tuta bilməmişsiniz. Son illər dənizə üz tutan balıqçıların toru boş qalır. Bu səbəbdən gəliri azalan balıqçılar bu sahədən uzaqlaşıblar. Şabranın Hacı Qaraqaşlı kənd sakini Süleyman Şıxəliyev də uzun illər balıqçılıqla məşğul olub. O, son 4-5 ildə xeyir-bərəkətin dənizdən çəkildiyini deyir. O, əvvəlkilərə baxanda demək olar ki, balıq yoxdur. Getdiyi benzin, misal üçün, gətirdiyi balıq onun pulunu ödəmir. Bundan qabaq, misal üçün, gəlirdi balıq çaylara çıxırdı, qəşəng, kürü axıdırdı. İndi çıxa bilmir, görürsün, çayla bağlı, nə bilim, çirkab sulardır, cilərdən gələn, kariyerdən gələn sulardır, gəlmir çaya. Dənizdə balığın azalmasının əsas səbəblərindən biri Xəzərə axıdılan tullantı sulardır. Respublika ərazisində yüzlərlə çay Xəzər dənizinə axıdılar. Çaylardakı mənzərə isə heç də ürək açan deyil. Çaylara atılan bu tullantılar təmizlənmədən Xəzər dənizinə tökülür. 5 saylı ərazi ekologiya təbii sərvətlər şöbəsi şimal regionunda 120 kilometr dəniz kənarı ərazidə nəzarəti gücləndirib. Şöbə tərəfindən dənizi çirkləndirənlər cərimələnir. 2016-cı ildə tərəfimizdən sahil zolağında və ətraf ərazilərdə şöbə tərəfindən 11 araşdırma, yoxlama aparılmışdır. Yoxlama nəticələrinə əsasən aktlar tərtib edilmişdir və inzibati hüquq pozmalarla əlaqədar 2 qanun pozğunluğu ilə əlaqədar 1400 manat məbləğində cərimə tətbiq olunmuşdur. Cərimələrlə yanaşı Xəzərin çirklənməsinin qarşısını almaq üçün Şabran, Xaçmaz və Siyəzəndə su təmizləyici qurğular tikilir. Bir regional qurğunun tikintisi nəzərdə tutulmuşdur Xaçmaz rayonu Gülalan kəndi ərazisində və bu qurğuya Xaçmaz, Quba və Qusar şəhərlərinin təsərrüfat məişət çirkab sularının yönəldilməsi nəzərdə tutulmuşdur. Qurğunun gücü təxminən 50 min kubmetr su qədər nəzərdə tutulmuşdur və bu qurğu tikintisi baş çatdırıldıqdan sonra bütün bu çirkab suları həmin qurğularda təmizlənərək axıdılacaqdır. Su təmizləyici qurğuların istifadəyə verilməsi dənizin çirklənməsinin qarşısını xeyli alacaq. Tehran Orucuoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz, Şabran.